أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz yeri döşədik, orada möhkəm dağlar yerləşdirdik və orada hər şeydən lazım olduğu qədər yetişdirdik. O, sizi silkələməsin deyə yeryüzündə möhkəm dağlar və düzgün səmt götürəsiz deyə çaylar və yollar yaratdı. Allah yaratdıqları şeylərdən sizin üçün kölgələr əmələ gətirdi. Dağlarda sizin üçün mağaralar saldı. Sizi istidən qoruyacaq paltarlar və döyüşdə mühafizə edəcək zirehli geyimlər düzəltdi. Beləcə, Allah öz nemətini sizə tamamlayır ki, bəlkə müsəlman olasınız. Yer üzündə təkəbbürlə gəzmə, çünki sən nə yeri yara bilər, nə də yüksələrək dağlara çata bilərsən. Səndən dağlar haqqında soruşurlar. De ki, Rəbbim onları dağıdıb havaya sovuracaq, oranı boş düzəngaha çevirəcəkdir. Sən orada nə bir eniş, nə də bir yoxuş görməyəcəksən. Yeri məskən edən, arasından çaylar axıdan, üzərində möhkəm duran dağlar yaradan və iki dənizin arasında maniyə qoyan kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr. Onların əksəriyyəti bunu bilmirlər. O, göyləri görə biləcəyiniz bir dirək olmadan yaradıb saxlamış, yer sizi silkələməsin deyə orada möhkəm dağlar qurmuş və ora cürbəcür heyvanlar yaymışdır. Biz göydən yağmur yağdırıb, orada cürbəcür gözəl bitkilər bitirdik. Biz əmanəti göylərə, yerə və dağlara təklif etdik. Onlar onu daşımaqdan qorxub, imtina etdilər. Lakin insan onu boynuna götürdü. Doğrudan da o, zalım və cahildir. Biz Davuda özümüzdən bir lütf bəxş etdik və buyurduq, Ey dağlar və quşlar! Onunla birlikdə Allahın şəninə təriflər deyil. Biz dəmiri onun üçün yumşatdıq. Biz dağları ona ram etmişdik. Onlar axşam çağı və səhər onunla birlikdə Allahın şəninə təriflər deyirdilər. O, yerin üstündə möhkəm duran dağlar yerləşdirdi. Onu bərəkətli etdi. Və ruzi istəyənlər üçün orada yer əhlinin ruzisini tam 4 gündə yerbəyer etdi. Dənizdə dağlar kimi üzən gəmilər də onun dəlillərindəndir. Biz yeri döşədik, orada möhkəm dağlar yerləşdirdik və göz oxşayan bitkilərin hər növündən yetişdirdik. Orada möhkəm dayanan uca dağlar yaratmadıqmı? Və sizə şirin sulardan içitmədikmi? Dağları da payalar, dağları da yerə bərkitdi. Dağlar hərəkətə gətiriləcəyi zaman. Dağların necə sancıldığını görmürlər? And olsun Sinay dağına,